Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Sentyabrın 5-i saat 01:35-də Ermənistan Silahlı Qüvvələrinin bölmələri İsti Su Yaşayış Məntəqəsi istiqamətində yerləşən mövqelərindən Azərbaycan ordusunun Kəlbəzər rayonunun İsti Su Yaşayış Məntəqəsi istiqamətində yerləşən mövqelərini müxtəlif çaplı atıcı silahlardan atəşə tutub. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilib ki, bölmələrimiz tərəfindən qeyd olunan istiqamətdə adekvat cavab tədbirləri görülüb.